Salam Amerika İcmalı proqramında yenidən sizinlə birlikdəyik. Washingtonda Amerikanın Səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalının əsas mövzuları. Washingtonda Qarabağ forumu, Amerikanın 6 təklifi, Birləşmiş Ştatlar və Polşa hərbi qüvvələrinin birgə təlimləri, güclü media yüksək inkişafın təminatçısı, mühacirlər şəhəri New Yorkda mühacirət islahatları. Beynəlxalq Ümumiyyət Təşkilatı Amnesty International nida fəallarının dərhal azad edilməsinə çağırıb. Mayın 6-sında Amnesty International təşkilatının fəalları Azərbaycanın Avropa Şurasının Nazirlər Komitəsində 6 ay müddətinə sədirliyi qəbul etməsi ərəfəsində Viyanada etiraz aksiyası keçirib. Hazırda Amnesty International təşkilatının Azərbaycan üzrə nümayəndəsi Tural Əhmədzadə Skype vasitəsilə Londondan bizə qoşulur. Tural bəy, Amnesty International təşkilatı bu çağırışı Azərbaycanın Avropa Şurasının Nazirlər Komitəsində 6 ay müddətinə sədirliyi qəbul etməsi ərəfəsində edib. Bunun hansı təsir olacağını gözləyirsiniz? Bizim əsas tələbimiz Nazirlər Komitəsinin üzvlərinin Azərbaycan hökumətinə qarşı da ciddi təsir göstərməsi, yəni daha ciddi tələblər etməsidir. Yəni biz istərdik ki, Nazirlər Komitəsindəki digər iştirakçılar, Azərbaycanın beynəlxalq partnyorları Azərbaycanın daxilindəki insan haqları problemlərini həmişə qaldırsınlar onlarla. Çünki indiki vəziyyət keçmişdən daha ağırdır bizim qiymətləndirdiyimiz insan haqları vəziyyəti Azərbaycanda və bizim əsas bu çağrışımız Azərbaycanın Nazirlər Komitəsinin sədirliyini şübhə altına salmaq deyil. Əslində, yəni sol altına qoymaq deyil. Biz istərdik ki, yalnız bu vəzifəni yerinə yetirəndə Azərbaycan öz beynəlxalq öhdəliklərini, insan haqları öhdəliklərini yerinə yetirsin. Və artıq onun vaxtı gəlib çatıbdır. Amma təəssüf ki, nidaçılara oxunan hökm, həm də ki, məhkəmənin önündə baş verən hadisələr 6 may göstərir ki, təəssüflər olsun ki, Azərbaycan hökuməti bu öhdəliklərini ciddi almır. Tural bəy, bir qədər istərdik Amnesty International fəallarının Viyanada keçirdiyi aksiya barədə məlumat verərdiniz. Bu aksiyaya kimlər qoşulmuşdu və bunun əsas məqsədi nədən ibarət idi? Aksiyaya qoşulanlar bizim həm Cənubi Qafqaz üzrə kampaniyaçımız London ofisindən oraya getmişdi, o qoşulmuşdu. Bir də ki, bizim Avstriyada yerləşən ofisimizdən bir neçə fəallar qoşulmuşdular. Və əsas tələbləri orada Nazirlər Komitəsinə yönəlmişdi, Avropa Şurasının Nazirlər Komitəsinə. Və əsas çağırışımız da bu aksiyada Nazirlər Komitəsindəki yəni iştirakçıların Azərbaycandakı insan haqları vəziyyətini onların diqqətinə yetirmək idi, yəni çatdırmaq idi. Biz inanırıq ki, Avropa Şurasının Nazirlər Komitəsinə sədirlik yəni çox vacib bir vəzifədir. Buna hər bir Avropa Şurası üzvü yəni bu vəzifəni yerinə yetirir. Amma bu vəzifə həm də insan haqlarına hörmət tələb edir. Elman Məmmədiyarov öz çıxışında da bunu vurgulamışdı. Amma biz inanırıq ki, bu vəzifəni effektiv yerinə, yəni mənalı şəkildə yerinə yetirmək üçün hər bir sədir öz ölkə daxilində insan haqları vəziyyətini yəni daha ciddi almalıdır və problemləri həllinə addımlar atmalıdır. Tural bəy, Amnesty International son bir neçə həftə Azərbaycanda insan haqlarının pozulmasına dair bəyanatlarla çıxış edib. Təşkilatı Azərbaycanla bağlı ən çox narahat edən başlıca məsələlər hansılardır? Bizim təşkilatı əsas narahat edən başlıca 3 məsələ var Azərbaycanda. O da ki, birincisi ifadə azadlığı ilə əlaqədar problemlər və o baxımdan da vicdan məhbuslarının həbsləri. İndiki zaman Amnesty International inanır ki, Azərbaycanda ən azı 19 vicdan məhbusu var. İkinci bizi narahat edən məsələ isə sərbəst toplaşma azadlığı barədədir. Orada da
nidacıların hökmündən sonra baş verən hadisələr bu problemi çox yaxşı nümunəsidir. Üçüncüsü isə birləşmə azadlığına olan məhdudlaşması hüquqi baxımdan, həm də ki Anar Məmmədli kimi QYT liderlərinin həbsi və onlara qarşı olan təzyiqlərin davamı ilə bağlıdır. Və biz anlayırıq ki, bu üç problemin səbəbləri eynidir və onlara əsas, yəni bu problemləri çözmək üçün əsas siyasi iradə lazımdır. Və bunun üçün də Azərbaycan hökuməti daha ciddi addımlar atmalıdır və bu problemləri çözmək üçün, yəni özləri istəməlidirlər ki, bu dediyim kimi, yəni siyasi iradəsiz bu mümkün deyil. Və Avropa Şurasının Nazirlər Komitəsində sədrlik hər bir sədrdən insan haqlarına hörməti tələb edir. Və bu vəzifəni effektiv olaraq yerinə yetirmək üçün Azərbaycan hökuməti də bu addımları atmalıdır. Artıq yəni neçə ildir ki bu problemlər hələ də mövcuddur. Və onların çözülməməsi bizi əlbəttə ki narahat edir. Və son həftədə baş verən hadisələr də əslində bizi, deyərdim ki, daha çox şoka salır. Tural bəy, təşkilat Azərbaycanda insan haqlarının durumunun monitoringi ilə bağlı gələcəkdə nə kimi işlər planlaşdırır? Biz apardığımız monitoringi davam edəcəyik və insan haqları vəziyyətini izləməyə davam edəcəyik. Amma hələlik mən deyə bilmərəm ki, bizim fəaliyyətimiz necə dəyişə bilər. Çünki təşkilatın daxilində də onsuz da dəyişikliklər davam edir. Amma onu tamamilə deyə bilərəm ki, yəni öz ünamla deyə bilərəm ki, biz Azərbaycandakı monitoringimizi davam edəcəyik və Azərbaycanda baş verən hadisələri yenə də ictimailəşdirəcəyik. Düzün desəm, əsas səbəb öz fəaliyyətimizi davam etdirmək üçün odur ki, Azərbaycanda insan haqları vəziyyəti düzəlmir, yəni yaxşılaşmır. Əslində, get-gedə pisləşir və belə şəraitdə biz məcburuq ki, bu insan haqları məsələsini, yəni vəziyyətini daha yaxından izləyək və öz fəaliyyətimizi daha, yəni öz fəaliyyətimizi yerinə yetirməkdə daha fəal olaq. Çox sağ olun müsahibəyə görə, təşəkkür edirəm. Mən də təşəkkür edirəm sizə. Vaşinqtonda Carnegie Fondunda Dağlıq Qarabağa dair forumda danışan Minsk qrupunun Amerikalı həmsədri ABŞ Dövlət Departamentinin adından münaqişənin həlli ilə bağlı bəyanat açıqlayıb. James Warlick münaqişənin nizamlanması ilə bağlı 6 təməl elementi qeyd edib. Daha ətraflı Emil Quliyev məlumat verir. Perpetual negotiations, periodic outbreaks of violence. Sayı hesabı bilinməyən danışıqlar, vaxtaşırı atəşkəsin pozulması, Ermənistan və Dağlıq Qarabağda yaşayan əhalinin təcridi, Azərbaycanın məyusluğu və məcburi köçkünlər arasında qəzəb. Bunlar sabitlik və sülh üçün çıxış yolu deyil. Bu sözləri Vaşinqtondakı Carnegie Sulh Fondunda keçirilən konfransda ATƏT-in Minsk qrupunun Amerikalı həmsədri James Warlick deyib. Dağlıq Qarabağda təşkəsə dair sazişin 20-ci il dönüm ərəfəsində keçirilən Dağlıq Qarabağ həll yollarının əsasları tədbirində Dövlət Departamentinin rəsmi bəyanatını açıqlayan cənab Warlick münaqişənin tənzimlənməsinə dair təklifləri bəyan edib. Helsinki yekun aktının təməl prinsiplərini xatırladan Amerikalı həmsədir sülhə nail olmaq üçün 6 elementin həyata keçirilməli olduğunu bildirib. Onun sözlərinə görə bu elementlər fərq qoyulmadan bir prinsip kimi nəzərə alınmalıdır. First, in light of Nagorno-Karabakh's complex history. Birincisi, Dağlıq Qarabağın mürəkkəb tarix fonunda tərəflər ortaq razılıq əsasında gələcəkdə yekun hüquqi status müəyyən edilməsinə dair iradə nümayiş etdirməlidirlər. Bu, qaçılmazdır. Müvəqqəti status müvəqqəti olmalıdır. İkincisi, hazırda Bakı tərəfindən idarə edilməyən keçmiş Dağlıq Qarabağ Muxtar Regionu sərhədləri daxilindəki əraziyə müvəqqəti status verilməlidir. Bu status ən azından regionda təhlükəsizlik və özünü idarəçiliyi təmin etməlidir. Üçüncü, Dağlıq Qarabağ ətrafındakı işğal olunmuş ərazilər Azərbaycanın nəzarətinə qaytarılmalıdır. Azərbaycanın suverenliyinə hörmət edilmədən münaqişə həll oluna bilməz
və bu ərazilər üzərində suverenliyin tanınması bərpa olunmalıdır. Occupied territories surrounding Nagorno-Karabakh should be returned to Azerbaijani control. Dördüncü, Ermənistanı Dağlıq Qarabağla birləşdirən dəhliz olmalıdır. Bu dəhliz təhlükəsiz keçidi təmin etməyə kifayət edəcək qədər geniş olmalıdır. Ancaq bu, bütün Laçın rayonunu əhatə edə bilməz. Beşincisi, tənzimləmə məcburi köçkünlərə və qaçqınlara əvvəlki evlərinə qayıtmaq imkanını tanımalıdır. Və sonuncu, altıncısı, münaqişənin tənzimlənməsində sülh məramlı əməliyyatlara daxil olmaqla beynəlxalq təhlükəsizlik təminatı yer almalıdır. Elə bir senaryo yoxdur ki, orada bütün tərəflərin etimadını qazanmış və yaxşı planlaşdırılmış sülh məramlı əməliyyatlar olmadan sülhün təminatı mümkün olsun. Daha sonra James Warlick insanlar arasında etimadın yaranmasının mühümlüyünü vurğulayaraq, ABŞ və digər ölkələrdəki Azərbaycanlı və erməni diasporları bu istiqamətdə birgə çalışmağa çağırıb. Tədbirdə 1994-cü ildə sülh sazişi imzalanarkən ABŞ-ın Azərbaycanda səfiri olmuş Richard Kazlariç də iştirak edib. Cənab Kazlariç Amerikanın səsinin açıqlamasında 20 il əvvəlki gözləntilərə nəzər salıb. You know, when the ceasefire was announced, there were two basic reactions. One, relief that the fighting... Atəşkəs elan olunanda iki əsas reaksiya var idi. Birincisi, döyüşlər səngiyəcəkmi? İkincisi isə ümid ondan ibarət idi ki, döyüşlər uğurlu diplomatiya ilə əvəzlənəcək. Mən səfi Volkin diqqətini və gördüyü işləri yüksək qiymətləndirirəm. Ancaq mən narahatam ki, 20 il keçib və biz hələ də diplomatiyanın nəticə verməsini gözləyirik. What was important today was we saw a direct US policy. Carnegie fondunun baş elmi işçisi Thomas Deval isə Amerikanın səsinə müsahibəsində deyib ki, səfir Warlickin tədbirdə söylədikləri ABŞ-ın Dağlıq Qarabağ münaqişəsinə dair birbaşa bəyanatı idi və bu çox önəmlidir. O, Ukrayna hadisələri fonunda Qarabağ münaqişəsinə dair Minsk qrupuna, həm sədr ölkələrin birgə işləmək imkanlarına da toxunub. Səfir Warlick Minsk qrupunda Rusiya ilə birgə işlədiklərini söyləmək barədə ehtiyatlı davrandı. Fikrimcə, müşahidəçilər bilir ki, ABŞ, Rusiya və Avropa birlikdə çalışmasa, bu münaqişə həll ola bilməz. Əgər razılığa gəlməsələr, nizamlanmaya ümid daha da azalacaq. Bəli, Rusiya ilə ABŞ arasında ciddi problemlər var. Ancaq bu problemlər hələlik Minsk qrupuna sıçamayıb. Münaqişənin həllində xalq diplomatiyasının tətbiqinin tərəfdarı olduğunu dilə gətirən Richard Kazlariç, buna görə Azərbaycanda bəzi fəalların və jurnalistlərin saxlanıldığını xatırladıb. Hökumət bu yolla mesaj göndərir ki, onlar əhalinin hökumətdən kənar səbət şəkildə ermənilərlə danışmasını və icmaların birlikdə sülh içərisində yaşaması üçün əsasın qoyulmasını istəmir. Təhlilçilər razılaşır ki, tərəflər düşmənçilik mövqeyinə son qoyaraq James Warlickin də vurğuladığı 6 elementin üzərində işi davam etdirməlidir. Xatırladaq ki, bu yaxınlarda Azərbaycan Xaricilər Nazirinin müavini Araz Əzimov, ATƏT-in Amerikalı həmsədrini ABŞ-dakı erməni diasporu ilə sıx əlaqələrə malik olmaqda ittiham edərək, onun geri çağırılması məqsədi ilə ATƏT-in sədrinə müraciət edilə biləcəyini demişdi. Carnegie fondunda keçirilən tədbirdən sonra James Warlick Amerikanın səsinin müxbirinə bildirib ki, nizamlanma istiqamətində çalışmağa dair onlar ortaq məqsədləri bölüşür. Həmsədir, birlikdə çalışa biləcəklərinə ümid etdiyini dilə gətirib. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi. Polşada ABŞ və Polşa hərbi qüvvələrinin birgə təlimləri keçirilir. Birləşmiş Ştatlar, Kırım və Ukraynanın şərqində vəziyyətlə əlaqədar narahatlıqlarla bağlı Polşa və Baltika ölkələrinə 600 nəfərdən ibarət əskəri qüvvə göndərib. Amerikanın desant qüvvələri Polşanın elitar hərbçiləri ilə birlikdə tərk edilmiş binaya hücum edir. Polşanın İraq və Əfqanistanda 2500 əskəri var idi. Burada olanların döyüş təcrübəsi Amerikalılarınkindən geri qalmış. Kapitan Marcin Wilga. Bizim standart qaydalarımız demək olar ki, eynidir. Buna görə də biz vəzifələrimizi necə yerinə yetirməyi, əməkdaşlıq etməyi, komandirlərin tapşırıqlarını necə yerinə yetirməyi bilirik. Bina və ətrafın təhlükəsizliyi təmin edildikdən sonra snayperlər meşəyə tərəf baxırlar. Qonşu Ukraynada baş verənlərin Polşanı narahat etdiyi bir vaxt burada keçirilən təlimlərin video çəkilməsi üçün mediada dəvət edilib. Svidvin bu zonanın ən böyük şəhəridir.
Buranın sakit təbiyyəti Rusiyanın məramlarından dərin narahatlıqları gizlədir. Yuxarı sinif şagirdi Polina Kielbovska Polşanın ömrü boyu gördüyü kimi post-kommunist demokrasiyasını saxlamasını istəyir. Yes, I'm afraid about it. Mən qorxuram, lakin mən ümid edirəm ki, hər şey qaydasında olacaq. That everything will be okay. Burada uzun yaddaşa malik insanlar da var. Məsələn, Stanislav Petroviç Rusiyanın müharibə istəyinə inanmasa da, Amerika ordusunun burada olmasından məmnundur. Biz hər şeyin qaydasında olduğuna əmin olana qədər onlar burada qala bilərlər, deyə o bildirir. When we wissen, das ist alles in Ordnung. Polşa NATO'dan 2 briqada yaxud 5000 əskər istəyib. Vaşinqtondakı Brookings İnstitutundan Michael O'Hanlon hər hansı əlavə qüvvənin böhranı kəskinləşdirmək demək olmadığını deyir. I think you've got to be very clear that any capability. Mənim fikrimcə bu ölkələrə yerləşdirilən qüvvələr miqdar və sülh baxımından məhdud olmalıdır. And lightly armed. From the American perspective, I thought it went very well. Birləşmiş Ştatlar zabiti hərbçilərə minnətdarlığını bildirir və deyir ki, Amerika perspektivindən manevrlər çox yaxşı keçdi. Siz peşəkarsınız və biz sizinlə işləməkdən həzz alırıq, deyə o bildirir. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi. BMT-nin bu yaxınlarda açıqladığı hesabatda azad medianın idarəçilik və inkişaf prosesində rolu qeyd edilib. Medianın azad və güclü olduğu ölkələrdə inkişafın da yüksək olduğu müşahidə edilir. Güclü media dövlət və özəl sektorlara korrupsiya, hesabatlılıq, infrastruktur və təhsil sahələrində dəstək göstərə bilir. Dünya Mətbuat Günü diqqət mərkəzində olan mövzulardan biri medianın inkişaf prosesində rolu oldu. BMT bu yaxınlarda 2015-ci ildən sonra inkişafa dair açıqladığı hesabatda azad və müstəqil medianın effektiv idarə etmə və şəffaflığın təmin edilməsi üçün əhəmiyyətini vurğulayıb. Media Beynəlxalq Yardım Mərkəzinin nümayəndəsi Mark Nelson medianın inkişafın mühüm elementi olduğunu deyir. As economies get more and more sophisticated and more İqtisadiyyatın daha yüksək inkişaf etdiyi və daha effektiv olduğu bir şəraitdə insanların hər gün verdiyi qərarların yerinə yetirilməsi və etdiyi seçimlərin dəstəklənməsi üçün informasiyaya ehtiyac var. Mark Nelson'ın sözlərinə görə azad mətbuatın yoxsulluğun aradan qaldırılmasına kömək etdiyini göstərmək mümkündür. O, Nigeriyada işləyən zaman əllərin yuyulmasının əhəmiyyətindən danışan radio proqramları xatırlayır. Bu radio proqramlar bəzi xəstəliklərə yoluxma hallarının azaldılmasına kömək etmişdi. Adamlar xəstə olmayanda işləyə, iqtisadiyyata töhvə verə və beləliklə də yoxsulluqdan qurtula bilir. ABŞ Dövlət Departamenti dünya ölkələrində həbs edilmiş və azad informasiya vermək imkanından məhrum edilmiş jurnalistlərin mübarizəsini qeyd edib. Departamentin sözçüsü Mary Harf Amerikanın səsinə bildirib ki, öz fikirlərini azad şəkildə ifadə etmək və hökumət haqqında dialoq aparmaq daha yaxşı hökumətin qurulmasına kömək edir. Əgər vətəndaşlar ayağa qalxıb sizin hökuməti onların istədiyi kimi idarə etmədiyini deyirsə, bu deməkdir ki, siz bu insanlara onların layiq olduğu iqtisadi imkanları vermirsiniz və lider kimi məsuliyyəti üzərinizə götürə bilmirsiniz. Dünya Bankı inkişaf etməkdə olan ölkələrdə media islahatlarının aparılmasına kömək edə bilən proqramlara milyonlarla dollar sərf edir. Jeff Hindva jurnalistlər üçün belə bir proqramın menedjeridir. This is a program that takes journalists and civic leaders through. Bu proqramın məqsədi jurnalistlər və vətəndaş cəmiyyəti liderlərinə büdcə və xərclər haqqında informasiyadan istifadə yolları və lazımı suallar verilməsi üsullarının öyrədilməsindən ibarətdir. Bu da öz növbəsində hökumət və qabiliyyətli media arasında birbaşa əlaqə yaradaraq inkişafa yol açır. Government and a capable media and development outcomes. O, medianın hökumətin fəaliyyətində rolu olduğunu bildirir. Media hesabatlılıq, korrupsiyanın azaldılması, vətəndaşlara məlumatın çatdırılması və onların vətəndaş cəmiyyətində aktiv iştirakına kömək edə bilər.
Çox vaxt mürəkkəb informasiya məhz media orqanları vasitəsilə izah edilib vətəndaşlara çatdırılır. Ciddi islahatların aparılması tələbi ilə çıxış edən mühacir hüquqları müdafiəçiləri ABŞ-da mühacirlərin vətəndaşlıq prosesinin yüngülləşdirilməsinə çalışır. Növbəti süjetimiz mühacirlərin sıx yaşadığı New York şəhərində şəxsiyyət vəsiqələrinin təhsisi haqdadır. New York'da bu yaxınlarda mühacir hüquqları müdafiəçiləri Milli Hərəkət Günü başlığı ilə yürüyüş təşkil edib. New York Mühacirət Komissiyasının üzvü Mayor Bill de Blasio'nun təmsilçisidir. O, mühacirət islahatlarının siyasətlərinin əsasını təşkil etdiyini deyir. Biz buraya New York'un immigrasiya bərabərliyi siyasətinə dəstək vermək üçün toplaşmışıq. Ümid edirik ki, bu siyasətə bütün ölkə qatılacaq. Şəhər Şurasının mühacirət məsələləri üzrə komitəsinin sədri Carlos Menchaca hər bir New Yorklunun şəxsiyyət vərəqəsi ilə təmin edilməsinə dair qanun layihəsinin sponsorudur. Bu qanun layihəsi insanları qaranlıqdan çıxarmaq, onlara şəxsiyyət bəxş etmək üçündür. Statusundan asılı olmayaraq, qanun hər bir New Yorkluya şamil olunacaq. Əgər kimliyinizi təsdiq etmək istəyirsinizsə, şəxsiyyət vərəqəsini alacaqsınız. Bakarit Sandiya kimi fəallar qanunun Afrika diasporuna da yardım olacağını deyir. Sənədiniz yoxdursa, bir çox yerlərə yolunuz bağlıdır. Bank hesabı ilə açıla bilməsiniz, ən adi həyatı yaşaya bilməsiniz. Yeni qanunun tərəfdarları mühacirlərin şəxsiyyət vərəqələri ilə təmin edilməsinin iqtisadi imtiyaza malik olduğunu deyir. Vərəqəsiz taksi sürücüləri sürücülük vəsiqələrini yeniləşdirə bilmir. Vərəqəsizlik insanları uşaqlarını məktəbə yazdırmaq hüququndan məhrum edir. Mühacir hüquqları müdafiəçiləri Amerikada doğulmayan uşaqların problemlərlə üzləşdiyini deyir. Bronx icmasının rəhbəri Abro Razako Bova yuxarı sinif şagirdlərini şəxsiyyət vəsiqələrinin yoxlandığı tədbirə gətirib. Bu gənclər burada doğulduqları üçün problemləri yoxdur. Lakin sənədsiz uşaqlar içəri buraxılmır. Yürüyüş iştirakçılarının heç də hamısı yeni qanunun tərəfdarı deyil. New York'un Mühacirətə Nəzarət İdarəsinin əməkdaşı Peter Catalanas qeyri-qanuni mühacirlərin yaşından asılı olmayaraq əleyhinə olduğunu deyir. Ölkəmizə qanunsuz daxil olanlar burada olmamalıdır. Sanki kimsə sənin evinə girib icazəsiz yaşayır. Əminəm ki, çox adam bunu istəmir. Təhsilçilər yeni şəxsiyyət vərəqələrinin, islahatların qəbul ediləcəyinə və qanunun mer tərəfindən imzalanacağına inandıqlarını desələr də, federal mühacirət qanunları aylardır Konqresdə dalana dirənib. Noyabr seçkilərinə dək məsələnin qaldırılacağına olan ümidlər böyük deyil. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. Günəş enerjisindən istifadə edən təyyarələrin uçuşları yaxın gələcəkdə mümkün ola bilər. 2012-ci ildə günəş enerjisi ilə işləyən təyyarənin İspaniyadan Mərakeş uçmasından sonra İsveçrə aeronavigasiya təşəbbüskarları dünya ətrafında uçuşa hazırlaşır. Solar Impulse 2 təyyarəsinin tək oturacağı, 72 metr uzunluğunda qanadı və avtomobil qədər çəkisi var. Qanadlara yerləşdirilmiş 200 kvadrat metr günəş batareyası təyyarənin gecə uçması üçün litium-ion batareyalarını doldurur. Onun 4 mühərriki saatda 140 km və 8500 metr yüksəkliyə qədər uçmasına şərait yaradır. Solar Impulse 1 təyyarəsi 1500 km uçaraq ən uzun uçuşunu 2013-cü il may ayında Arizona ştatının Phoenix şəhərindən Texas ştatının Dallas şəhərinə həyata keçirmişdir. İsveçrə Hava Qüvvələrinin pilotu Andre Bosberg deyir ki, Solar Impulse 2 yaxşı havada daha uzun məsafələr qət edə bilər. Biz Çin sahillərindən qalxanda, okeanın o biri tərəfində havanın necə olduğunu bilmirik. Bu, ortaya böyük suallar çıxarır. Təyyarənin əvvəlki modeli də daxil olmaqla araşdırmalar və sınaqlar 12 il çəkib.
Onlar düzeltdikleri yeni modelin 3 ay ərzində 20 uçuş həyata keçirərək dünya ətrafında səyahəti tamamlayacağına inanırlar. Solar Impulse layihəsinin rəhbəri Bertrand Piccard deyir ki, təyyarənin hər bir parçası maksimal effektivliyə görə dizayn edilir. Bu təyyarə enerji effektivliyi üçün nümunədir. Biz necə enerjiyə qənaət edə bilərik? Təyyarəni səhər axşam havada tutmaq üçün günəşdən əldə olunan enerji kifayət edəcək mi? Avtopilotda uçarkən pilot bir müddət yata, ayaq yolundan istifadə və hətta idman edə bilər. Boşberg deyir ki, hədəf günəş enerjisi ilə işləyən təyyarələrin istehsalını təbliğ etmək deyil. Hədəf enerjiyə ehtiyac olan ev inşaatı, nəqliyyat, elektrik cihazları üçün müştərilərə səmərəli enerji məhsulları çatdırmaqdır. Solar Impulse 2 may ayında sınaq uçuşuna hazırlaşır. Dünya boyu səyahət isə gələn il mart ayında İran körfəzi yaxınlığındakı hava limanından start götürüləcək. Vaşinqtondan Anay Fərəcov, Amerikanın səsi. Vaşinqtondan Amerika İcmalı proqramında görüşümüz bununla sona çatır. Hər həftə efirə çıxan proqramlarımızda Birləşmiş Ştatlar, Azərbaycan və dünyada baş verən hadisələr haqqında məlumatlar və şərhləri təqdim edirik. Proqramları Hadbird Peki vasitəsilə və internetdə Amerikanın səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Səhifəmizin ünvanı www.amerikaninsesi.org-dur. Mən Dilşad Əliyarlı sizinlə xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.